Türkiye Böyük Millet Məclisi İsveç'in NATO üzv olmaq barədə müraciətinə baxıb. Gündəliyə daxil edilən məsələnin təsdiqi üçün səs vermədə iştirak edən deputatların səs çoxluğu kifayət edir. Belə ki, sənədin lehinə 287 parlament üzvü səs verib. Parlamentin qərarı Türkiye Prezidenti Recep Tayyip Erdoğan'ın müvafiq fərmanı imzalanmasından sonra qüvvəyə minəcək. Beləliklə, Macaristan yeganə NATO ölkəsi olaraq qalır ki, parlamenti İsveç'in üzvlüyü ərizəsini hələ ratifikasiya etməyib. Kimse